arkadaşım olarak sadece birini tanıyorum. Taşrat'ın adı tam olarak bilmiyorum. Sosyal ve İktisadi Araştırmalar Merkezi olmalı. Bu TEDx'i teşkil ediyorum. Azərbaycanda yalnız tanınmış ve Avropa'ya gəlb olmuş iki tane sinktank var. Ama olan heç biri o... Sinktank değil. Yani NGO. Yok, onlar o statüstadırlar. Yok, sinktank Azərbaycanda kanundan tanınmadığına göre heç vaxt... Azərbaycanın şəkildə fəaliyyət göstərir. Çox yaxşı bir şeydir. Bəs biz qanun vericidə statüdür. Biz məsələn bu layihənin sonunda artıq danışıqlarımız gedir. Boşuna bir, yəni ki, sinktank olacaq. Və ola bilsin ki, başqa bir olsun. Çünki yəni iştirakçıların seçib bura göndərmək. Çünki sinktank və NGO-nun fərqindən ibarət ki, sinktank daha çox pullu xidmətlər göstərir. Və bu işlə daha çox profesionallar məşğul olur. Qafqaz araşdırmaları. Qafqaz araşdırmaları CRC bu Avrasiya. Avrasiyanın bir layihəsi. Məncə davam edir. Xəzər Universitetinin tərkibində. Bu hər ikisi də sizin soruşunuzdur. Bax görürsüz, burada artıq nəticələr var ki, yəni Civil Society vətəndaş cəmiyyəti təşkilatlarında vəsək qadın və kişilərin vəsək liderlik göstəricilər var. Burada cavablar belə bir nəticədir. Görürsünüz, 8 parlamentlə cavab verilir. Çox 32 ancaq bu yəni real nəticədir və təşkilatların vəsək öz, vəsək bu sorğunu belə bir orada bir qarar var. Sorğun sadəcə təşkilatın işçisi deyil, yəni rəhbər vəzifəsində çalışan bir şəxs də ola bilərdi. Yəni bu onların verdiyi bir nəticə cavablar. Sonra belə bir sual var. Azərbaycanın gender sahəsindəki vəziyyəti belə bir 5 ballı şkala ilə qiymətləndirmə var idi. Görürsünüz ki, ən yaxşıdan çox səhvlər oldu. Və burada maraqlı nəticələr var. Və mən biz burada alimat etmişik ki, bunlara qadınlar necə cavab verir? Kişilər necə cavab verir? Buyurun. Yəni bu sırf gender bölünməsi ilə bağlıdır, bu sual. Bu sual, bəli. Sırf gender bölünməsi ilə bağlıdır. Çünki Azərbaycanda ictimai sektorda genel bağlı vəziyyət necədir? Bir qiymətlərdir. Amma görürsünüz, çox maraqlı bir nəticə var. Əla deyən sadəcə bir respondent olub. Yaxşı belə isək, qənaətbaz 16 olubdur, ancaq onların sadəcə biri xanımdır. Yəni, belə isək, xanım rəhbər olan təşkilatlardan sadəcə bir nəfər olubdur, cavab verir ki, yəni vəziyyət qənaətbaşdır. Ancaq təbii ki, kişilərin yanaşması olub ki, qənaətbaşdır. Və görürsünüz, bu nəfər şey görsədir, 57% kişilər, belə isək, cavab verənə deyib ki, yəni bu, qənaət bəxşir. 6% xanımlar deyil, 6% yəni ki, bir xanımdır, onu tapmıyor ona saçıyor. Yüzsəsənlər ola bilər. Şəxsən tapmıyor. Güdə özü yəfdə tapmıyor. Çox pis bir şey demək ki, bu deyil. Çox fazla deyil. Onu hələ belə biz bu məlumatları ümumiyyətlə anonim saxdır, heç masif verməyək ki, hansı təşkilatıydı cavab verir. Çünki inanır ki, bir təşkilat var, cavab verirkən təşkilatında necə nəfər işləyir. Mesela o bizim sorunun 600 gələmişdir bir növ. Bir hükümət təşkilatıydı və onun statistik göstərsən var ki, təşkilatda 100-dən çox insan işləyir. Ancaq biz bu məlumatların nə qədər real olduğuna belə cavab edə deyilir. Çünki bunun təşkilatı rəhbəri oldu. Və bu belə rəsmi bir belə statistik nəticə olmayacaq. Amma mən sizin bu vəziyyətdə statistikadan biz hər hansı bir təşkilat olaraq İstifadə edə bilərsiniz. Təbii ki, yer gəlmiş istifadə etməlisiniz. Deməli, bax, ümumi məlumat deyil, çox sağ topik verilir. Biz bu sorunu versək, 3 mərhələdə aparacaq. Layihənin başlanğıcında, ortasında və sonunda. Və bu, eyni zamanda bu statistik nəticələr 4 sənət şəxsində bütün bölmələrdə statistik nəticələr var. Bəli, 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 hesabat var. Və mən bunu versək, sizin hər birinizdən paylaşa bilərim. Əvvəl, çünki o kan geçdi, onların
Vaxt ötübdü də. Biz necə eləyək bunu? Bu nə qədər vaxt aparacaqdı? Nə? Bu təqdimat. Bitir, yəni maksimum 5 dəqiqə. 5 dəqiqə maksimum. Çox gözlərlə, masum gözlərlə baxırlar adama. Çox maraqlı bir sual var. Deyirəm ki, qadınların ictimai sektorda fəallığın qarşılanan əsas səbəblər nə idi? Bu arada deyim ki, 7-8-də yaxın bunlar bilməyən adamlar. Və bir dənə artıq sual var ki, sizin fikriniz nədir? Amma ən böyük problemlər bunlardır. Yəni, ailədə həyat yollaşının asılı, adət fərinə bir nəsə tərəkdirlər. Baxın, bütün verilən cavablar bunlar. Üç orda var ki, qanun verici və s. Ancaq respondentlərin əksəri məhz bu üç qoşdu nəzərdə tutdu. Aha, bu mövzu sonda verilsək, mən düşünürüm ki, günə, amma bizim diskus eləmək üçün vaxtımız yoxdur. Yox, nəyə görə? Çünki saat 7 işləyibdir. Saat 7 işləyibdir. Onların işin vaxtı əslində bitməli idi 6-ın yarısı. Biz itaf-itaf gec qalmışıq. Əməlinin başqa olmaq. İştirakçılar vaxtı nə qədər? Bir şey, ən aşağısı 10 dəqiqə keçir. Bunu siz bizə göndərmişsiniz, biz doldurmamışıq, yoxsa necə? Valla bizim belə ki, bazı qanunumuz olan bütün təşkilatlara göndərmiş və hamıya belə sək xahiş etmişik ki, Orxan Bey, təşkilat rəhbərləri üçün deyil. Təbii ki, təşkilatı bilən şəxsdir. Rəhbəri təşkilatı sədri üçün. Sədri və sədri maliyyə kimsə belə təşkilat haqqında kifayət edir. Mən bu soru haqqında heç bir ictimai sektorun təşkilatlarının heç birini eşitməmişəm. Bakı daxili. Yəni, belə bir sorğunun olması haqqında, yəni... Abi, çox yaxşı, abi, çox maraqlı qalmış. Çünki bütün təşkilatlar... Mən bu linki, bu çox sarıq, mən sadə sizə linki verərəm. Siz bu linki girib yenidən bu sorğunu doldura bilərsiniz. Və biz belə sizə link görürüm və sondakı nəticələrdə belə sizə təqdim edə bilərik. Başqa təşkilatlara göndərə bilərik o linki? Bəli, hər kəs. Ya Bakı təşkilatlarına xəbəri yoxdur sorğunu. Bir də Facebook-a sorunun sürecini bile mi bulmamak lazım? Körüğünü geçmeden. Ha? Körüğünü geçmeden. Ha? Burada aktarın. Ay, düz istiyorum. Topu kanısı alman lazım. Ben topu kanısı. Bir ehli tari. Ya bu mesele bu adıkta noktası burada. Şey, yani böyle diyelim de sırf bu sorundan söhbət edirəm. Yani kimin tıkatına dəyinə vs. mənasını sen bilir. Bu təşkilat rəhbərləri. Hansı ki onlar həqiqətən bilirlər o təşkilatın bütün hər şeyini. Yəni, prosto sınavı üzvü kimi deyil ki, o tür bir yəni, özü haqqında mənim. Onun başa düşdük də, Tofu. Yox, yəni, etibarcı soruşu, yəni, prosto paylamaq üçün deyil. Yox, mən görür, siz öz metrinizdə olan təşkilatlara paylayabilərsiniz. Çünki üzü istəyirəm, bizim sorğan keçib başında suallardan biri olur ki, sizin belirsən pozisiyanız nədir təşkilat? Hədə, mən bilirəm. O sual sorğanı belirsən, paylaşırım. Hatta yəni, mən çox xahiş edərdim ki, biz bu linki sizə verəndə, kifayət qədər yayasınız və belə daha çox təşkilatlar buna cəlb olurlar və sonra belə daha belə çünki biz yaxşı faktorlar ibarətdir ki, biz bu sorunu keçirəndə regionlara bir çox, bilmiyorum, daha çox üstünlük veririk. Məsələn, bu işdə bizə psixolog daha çox köməyə olur ki, biz onların networkinə istifadə edib, ondakı qeydlərə bu sorunu üçün qalır. Mən təklif edirəm ki, bu hər birinə onlayn göndərilsin. Və o sorğunun da linkini hər birinə onlayn göndərir, verir bunu onlayn və doldursunlar. Çünki indi biraz çox az təşkilatda iştirak edibdir sözünə. Yəni, Bakı təşkilatlarını mən şey eləyəm. Yəqin ki, bizim ümumi konfransa qədər əməlli başlı nəticələr əldə edəcəyik. Biz əlimizdən gələni eləyəm. Yəni, zənglər, yəni, neysə, xahişlər ki, bu doldurun, anca demək. İnanırım ki, insanlar... Bir şey xaş edin, bu yəqin materialində bəzi şeylər lazım olur ki, göndərirsiniz falan da. Bizim bu tərlin üçün ya yağmur olur, ya da nəsə bir şey yazılsaydı. Bizim Facebook qrupumuz var. Bəli, niyə əlavə edilməmişik? İndi fasiləni mən, kim ki bizim bu gender akademiyası Facebook qrubunun üzvü deyil, mən həmin şəxslərdən xahiş edəcəm. Bax, o arada mənə yaxınlasın, yəni bir dəqiqə baxdığınızı, bəli? Bir dəqiqə bir şey deyil, biz bu iki saatda hara gedəcəyik? Bu iki saatda öz yəni bir dəqiqə gedəcəyik. Yox, bir dəqiqə salar. Bundan sonra mən Cüretam sizdən xahiş edəm, əgər sabah evaluation-dan əvvəl vaxtınız olsa bu üç sual ətrafında verirsən müzakirə edək. Bu getdi belə, buna verirsən ki, bir buf. İkinci məsələ onun ibarətdir ki, texniki məsələ. Sizin verirsən yolun təsirlərinizlə bağlı. Xahiş edirəm, kimin bileti varsa bu gün ərzində biletlərlə mənə yaxınlaşsın.
Yaxşı. Yetkili qaydalar planınızı biz təşkil edirik. Yaxşı. Gəlin bilirik, yekunlaşdıraq. Çox yoruldunuz bu gün. Bu gün çox qalın sizdən əlavə. Etibar yorulubdur. Şəxsən mən yorulmuşum. Biraz da ikiyə çıxartmaq istəyir olursa. Gəlin belə, günün yekunu olaraq sizin rolun haqqında danışmaq istəyirik. Və müəyyən ədəblərə toxunmaq istəyirik ki, bu vaxtın dövlət siyasətinin işlədir. Və bugün bizim çox dəyərli bir ekspertimiz sizə çağıracaqdır. Yəqin ki, sosial şəbəkələrdən çox yaxşı tanıyırsınız Natiqi. Natiq Cəfərli, onun statusu çoxdur, necə ki təqdim edə bilərəm. Amma bir ikisini qeyd edəcəm ki, tanımayan insanlar da onu tanısın və Azərbaycanda doğrudan da hal-hazırda olan ən yaxşı iqtisadçılardan biridir. O iqtisadçı blogerlər mərkəzinin rəhbəridir, bir də real hərəkatının İcraçı katibidir. Real hərəkatı bilirsiniz, siyasi hərəkatdır. İdarə heyəti də real hərəkatının çox tanıdığımı, söhbət elədiyiniz insanlardan ibarətdir. Elkin qədirli, Zülfəm, Səfirəmsi və s. insanlardır ki, həqiqətən cəmiyyətin hürmət elədiyi və siyasi bağından və deyək ki, policy maker olan adamlardır, siyasətli yanaşmanı yönəldən adamlardır. Biz bugün nəyə görə Natiqi dəvət elədik? Bizim əslində planımızda var idi ki, qadın siyasətə bir nəfər prosesi mexanizmləri çox gözəlindən, bir nəfər də siyasətçi qadın dəvət eləyək. Siyasətçi qadınların dəvəti çətin olur, çünki regionunla gəlmir, çox var. Yox, tapa bildik. Niyə? Məsələn, qəlbə iştirak eləmək istəyirdi. Amma onun bilisi ki, qəlbə biraz qəlbədə, səhər xaricdə, gün orta rayonda, axşam nəqim Gürcistanda ola bilər. Onun biraz qrafiki tutmaq çox çətindir. Və başqa bir keçən dəfə bu növcü Gülsel Səfərova gəlmişdi, o mümkün iştirak eləmişdi. Onu daha çox ictimai sektorda olduğuna görə siyasət haqqında çox az bilgi verir, anlayırsa. İndi biz... İndi biz çalışaq o bilgisayı bundan əvvəlki üç gün bizim necə edilməkdəmiz? Biz dinləyirik, müzakirə edirik, bu cavablar edirik. Və mən Nazistan xarşı eləmişim ki, interaktiv eləsin bunu, müharisə kimi olmasın. Çünki siyasi mövzudur, mən əminəm ki, sizdə diskusiya çox olacaq. Yəni, müzakirə eləmək istədiyiniz məqamlar çoxdur. Amma yenə də qaydalara riayət eləyərək, sizin müzakirəni, yəni necə üç gün bundan qabaq bulmuşuqsa, bu cürlə bunu quraq. Başlaya bilərik, hazırlıq siyasətə. Hazırlıq. Bax, buyurun. Təşəkkür edirəm, dərbətinizə görə və təşəkkür edirəm ki, dinləmək həvəsini göstərdiniz. Bu mövzu çox çətin bir mövzudur Azərbaycan kontekstində və bu mövzunu açmaq üçün, bu mövzu haqqında diskusiya aparmaq üçün ilk növbədə siyasət nədir sualının cavabını tapmaq lazımdır. Ümumiyyətlə, siyasət nədir? Siyasəti necə başa düşmək olar? Siyasət deyəndə ilk dəfə insanın ağlına nə gəlir? Nədər olur? Başqa nə təkliflər var? Strategiya. Məqsəd uğrunda döyür. Məqsəd uğrunda döyür. Hər bir izolika. Başqa? Siyasət nədir ümumiyyətlə? Hakimiyyət. Hakimiyyət. Yoxlar, cəhvi sayıcılarının dolmurdu. Hər şeyə gedəmiyor, hər şeydə. İdarə olmaq. Bir dəlik yolundan bariz. Bir dəlik yolundan bariz. İnsan arasında da sonrası olabilərdir. Bu sənət öz çıxarışın üçün, yəni benefitin üçün bir strategiyadır, münasibətdir. Ümumiyyətlə, siyasət sözünün özünə münasibətdir. İşidən də o sözü sizdən hansı asasınız olur? Biçlik. Bir sözün hər şeyini. Siyasət sözünə reaksiya, ilk reaksiya sizdə? Əlbəttə. Başqalarına həcəcə apara bilən şəxsin. Yəni, negativ reaksiyadır da əsasən, yoxsa pozitiv? Negativ. Negativ. Dəyə adım deməyəmək istəyirəm.
Korkunç, çok insanlar korkunç siyasete atılma var. Yani deputat olma, gelen bacak var. Yani ilk reaksiyon siyaset sözüne biraz negatif, cemiyette negatif çıkarmış oldu, düzdü. Bu siyasi sistemin problemi değil, bu arada danışılacak bir yerde gelecekti. Ama sizin verdiğiniz tüm cevapları kabul etmek var, yani siyasete ait etmek var. Ama ben böyle bir tez teklif edeyim, düşünme yaptığımda, yani özünüz de bunu bu testin devamını veya inşaatını teklif edebilirler. Ben çünkü her gün siyaset, her yer siyasi. Böyle bir tez teklif edeyim. Çünkü yazdığım o problemlerin hamısı siyasi problem. Ama bizde çok garibidir ki, bu hafta danışanda hatta siz mehbatta da görmüşsünüz, videolarda da görmüşsünüz ki, bunu sosyal yanaşmıyorlar bu meseleler. Ama halbuki bu meselelerin kaybı, suyunuz gelmeli, yol pisti, gaz işi problemleri var, təhsil, səhiyyə, birçok da yani bunu uzatmak olardı həddindən artıqca. Mən əsas insanın gündəlik hayatta tez-tez rast gəldiyi problemleri gördüm ki, bu problemlerin hamısı siyasi kökəndidir. Yani bu problemlerin təhsili olduqda siyasidir. Ama çok təəssüf ki, bizdə məsələləri siyasiləşdirməyin deyə belə bir anlam var. İndi sizcə niyə siyasiləşdirməyin məsələləri? Bak, bunu niyə bizə yeridirlər? Həm televiziyalarda da olur, qəzetlərdə, mətbuatlarda da diskusiyalar. Bizdə bir stereotip var. Siyasətdən sadəcə dövlət istifadə edə bilər. Bizdə belə bir şey var da, siyasət elə bil ki, elə bir, nəsə bir oddumu, nəsə bir şey, ona toxunan adam yaralarla, toxunan yana. Ona görə məsələn, bizdə deyək ki, hər şey siyasətdir, biz siyasət onu giydirik. Sanki elə bir ki, o siyasi olan bir şey bizə ziyan verəcək və biz ondan qorxmalıyıq. O anlamda deyək hər şey siyasətdir. Ama birinci meselenin müzakirəsinin de bir, o konteksti de yanınıza sağlanan, siyaset deyəndə negatif anlam gəlir. Və bu məsələləri də siyasiləşdirməyin deyərək o kontekstdən yanaşırlar. Da, bu məsələ də var. Nəyə görə mənim fikrimcə? Çünki sosial problemin daha, sosial problemin həllində olsa daha belə rahat, amma siyasi problem kimi olsa, siyasi problemin həllində biraz daha globaldır, daha... Amma siz razısınız mı ki, bunların kökü siyasidir? Bək, bu mənim fikirdir, ola bilər, qarşılaşmaya da bilərsiniz. Hətta buna itiraz da edə bilərsiniz. Belə deyil, siyaset nəyə istifadə, dövlət siyaset nədir, xalqın ifadə, yaşatmaq, yəni xalqı idarə eləmək. Xalqı idarə eləyəcəsə, bunun sözündə problemi sən hələ eləyəcəsən, təhsilini də, həbim qalışıq problemi, nə görə siyaset olunur? Siyaset təhsilə gəlir biz idarə olmaq, deməli, əgər bütün sorunlar problemlər varsa, deməli, o idarə olunmaq. Kökündə idarə olmaq deyəm, tamamilə doğru. Başqa buna etiraz edən var mı? Ki, bu siyasi dövdə oradan da sosial məsələlərdir və bunu sosial alanda, sosial bölümdə bunu həll etmək lazımdır. Heç bunu siyasiləşdirməyə doğrudan etmək lazımdır. Nə tam razı, nə tam narazı? Çünki, məsəl üçün, bu məsələdə deyir ki, dövlətin sosial siyasəti var, yəni dövlətin təhsil siyasəti var, dövlətin səhiyyə siyasəti var. Yəni, bunlar hamısı ki, bir qol, ümumiyyətlə dövlət siyasətinin ki, aradan bir qollar kimidir. Ama siyaset bunu harici siyaset. Harici siyaset var mı? Siyaset var. Ben çok da gaz problemi, çok siyaset problemi. Ama bir şey de var da, mesela bu problemleri siyasileştirmeyin diyende, mesela benim özüme çok irad tutuldular bazı efirlerde, diskusyalarda ki bu meseleleri siyasileştirmeyin. Ama çok narahlıdır ki siz bizim parlamentin kuruluşunu bir yanınıza sağlayın. Bütün bu problemlerle bağlı komissiyalar necə adlanır? Yani siyasi sözü hamısında var. Təhsil siyasəti, sosial siyasət. Bunu onlara deyəndə biraz çaşırlar açıqı ki, doğrudan da, doğrudan parlamentdə bunlar siyasi məsələlər kimi komissiyalara bölünür və həll olur. Yani doğrudan da, əgər
siyasetin özünü bir elm kimi kabul etsək, doğrudan da elmdir. Elm kimi kabul etsək, doğrudan da görürük ki, bütün bu hətta sosial adlandıra biləcəyimiz məsələlər siyasi məsələlərdir və həlini də doğrudan da siyaset alanında, siyaset yerindədir. Amma bu, təbii ki, bu söhbət formal da olsa idarəetməli hakimiyyət bölgüsü olan ölkələrdən gelir. Məsələn, Malatyalarda bu belə deyil, məsələn, Ərəb ölkələrinin bəzilərində bu doğrudan da siyasi məsələ deyil. Orada monarxik, çünki yerli idarəetmə anlayışı da yoxdur çox yerlərdə. Onlarda doğrudan da bu sosial məsələlərin həllində ancaq monarxdan və yaxud da kraldan və yaxud da şeyxdən, onun övladlarından və yaxud da hansısa fondun prezidentindən nəsə tələb edir. Geyib məktubla müraciət edirlər, ya nəsə yazıblar ki, bizim hansısa bir siyasi sosial problemlərimizi həll etmək lazımdır, doğrudan da həll olunacaq. Yəni, bu söhbət, bu belə yanaşma ancaq formal, qeyri-formal, normal olan demokratik təhsisatları və hakimiyyət bölgüsü olan ölkələrdən əlbəttə ki, söhbət gedir. Bizim doğrudan da çox fəxrlə yana salmalıyız və mənim də sizə tövsiyəm olur ki, bir çox ölkələrdə mən olanda bu məsələni tez-tez qabardıram. Çünki mənim fəxr yerim şəxsən bir vətəndaş kimi. Çünki Cümhuriyyət örnəyi Azərbaycan vətəndaşının istinad nöqtəsi ola bilər bu məsələyə yanaşmada bizim mövzu ilə bağlı, yəni qadın və siyasət mövzusunda. Çünki ADR-də 19-cu ilin sonlarında qanun qəbul olundu ki, qadınlara səs vermə hüququ verilir. 20-ci ildən tətbiq olunmağa başladı, amma çox təəssüf ki, Sovet istilası 28 aprelində buna imkan vermədi. Yəni, bu seçkilərdə qadınlar səs verə bilmir. Halbuki qanun qəbul olundu. Amma Amerika Birləşmiş Ştatları demokratiyanın avantqardı sayılan, məsələn, flagmanı sayılan bir ölkədə bu 21-ci ildə qanun şəkilində qəbul olundu. Və ADR bu sahədə Avropadan almışdan daha tez tərpəndi və belə bir qərar verdi, qanun qəbul edildi. Sizcə bu niyə baş verir? Sizcə bu ADR-i yaradan, siz o təsəvvür edin o dövrü, savadsızlıq olub, əhalinin çox əksər-əksəsi savadlı oxuyub yazmağı bacarmayıb, amma ADR belə bir təkliflə çıxış elədi, ADR-in qurucuları və qadınlara səs vermə hüququ verdi Avropa və Amerikadan öncə. Nə rəsuzlar, bir gün ondan xarici təsəlmiş gençlərdir və yəni savadsızlıqlar, yəni, onların aldığı təhsil, yəni, mökanlarından bir aradan təhsil verilir. Amma o təhsil aldığı mökanlardan daha öncə bu qanun verilir. Onlarda resmanizm daha üstəyir, qanun da bir sakin verilir. Yoxsa o hüququ verilməyi sakin, yəni, necə olmaq, təhsil aldığını, yəni, yəni... Mən fikirləri alım, sonra sizə kimi deyəcəm, buyurun. İkinci, ADR, almışa nisbətən, ümumiyyətlə, nisbətən yox, daha çox təhsil altında. Yəni, hər an, bu ölkənin yaranması, dağılması, bu cümləyətin yaranması, dağılması, söz konu, şey, vaxt məsələsi. Orada sırf qadınların seçim hüququ verilməsi, sırf demokrat islahatların aparılması daha çox vacib və vacib məsələdir. Ona görə vaxtın daha çox vaxtı, nə inkar edir işlər? Mənim fikrimcə, yəni buna sözün qüvvət vaxtıdır, amma ziyalı etmədi. Baxmayaraq ki, yəni, həmin dövlətlərin qalma seçki hüququ və səs hüququ verilməmişdir. Amma ziyalı etmədi, bölkələşmə yüksək cəmiyyətlə bərabər sözlük inkişafına gəlsə, yəni burada qadınları da həsizli cəlb etmək var. Yəni qeyri-bərabər olmamalı, bu yalnız kişilərin mübarək olmalıdır. Başqa fikirlər var? Bəs indi ABŞ böyük bir, nəhəm böyük bir ölkə olduğu üçün bu işləri icra eləmək bu qədər çətin başa gəlməyə Azərbaycan. Amma bir çox Avropa ölkələrindən də öncə oldu. Ölkələrin qanunu qəbul etmək daha asandır. Mən düşünürəm ki, bu həm də qadınların ulaşdırılması üçün bunlar təsdiqlər və düzəltmələr başlanmalıdır. Aydındır. Deməli, bu verilən cavabların hər birində həqiqət var. Əlbəttə ki, həqiqət var. Amma 20-ci ilə qədər artıq tabi bu yönlü işlər aparırdı. Kürlər məktəbi yaratmışdılar. Sonra oranı kitlisə göndərirdilər artıq okumalar. İnkişaf tarihidir. Bu inkişaf olduğuna görə orada düşünürlər ki, qadınlar artıq inkişaf eləməyə başlayıblarsa, bu işlət vermədə də iştirak edirlər. Ömer mi kaldılar inşaatı? Diyerdim ki, çerçeğe geçti ki, artık zor.
Abi bizim cumhuriyetin ataları hansılar ki, bunlar çok az sayılı bir insanlar. Ümumiyyətlə, cəmi bəzi mənbələrə görə 70, bəzi mənbələrə görə 90 insan ümumiyyətlə cumhuriyet haqqında düşünüb və bu qərarı vermək məsuliyyəti özlərinə götürdülər. 70-90 nəfər insan, 100-ə yaxın deyək. 100-ə yaxın insan 20-ci əsrin əvvəllərində dünyada çox tənatümlü proseslər gedir. İmperiyalar dağılır, inqilablar, müharibələr, birinci dünya müharibəsi. Xalqların, ölkələrin taliyyə doğrudan da tükdən asılı bir vəziyyətdədir. Ölkələr ya yox olur, ya yeniləri yaranır. Həm anda mənə elə gəlir ki, bu Xalq Cümhuriyyətinin yaradıcıları tək 20-ci illəri düşünmür. Onlar indiki dövrdən fərqli olaraq çox gələcəyə yönlü o vizyon sahibindilər və 20-30 il, 10 ildən sonra dünyada hansı proseslər baş verəcək onu görmə qabiliyyətinə malikdirlər. Onların üstünlüyü ondadır. Çünki o trendi tuta bilmişdilər. Onlar anlayırlar ki, monarxiyalar dağılacaq, yeni cümhuriyyətlər yaranacaq. Bu cümhuriyyətlərin də stabil və normal inkişafı üçün indiki dildən desək, gender bərabərliyi vacib məsələdir. İndi o vaxt bəlkə də bu termin də yox idi, o vaxt hətta bu barədə düşünmürdülər. Amma onlar anlayırdılar ki, bir cəmiyyətdə ki, xanımların, qadınların siyasətdə, ictimai həyatda rolu olmayacaq, o cəmiyyət inkişaf edə bilməz. Bəzi, Üzeyir Hacıbəyov bilirsiniz ki, tərkib kompozitor deyildi. O, bəzi psixodanimlər adı altında hekayələr yazırdı, yazılar yazırdı, məqalələr yazırdı. Hətta onun 19-cu ildə çıxan məqalələrin bir çoxunda bu vurgulanır. Amma yazı korkusundan öz adından da yazılır. Hətta o dövrdə o məsələləri qabaqlamanın özü belə ölüm təhlükəsidir. Çünki bunu vurma kişilər, o buxara papaqlı, əndərli kişilər, buna çox pis baxırdılar ki, ölmə kişilər. Belə olmaz da xanımın ki, nədir yəni, tam siyasət, zəhs, əbnim, ictimai həyat, belə şeylər iştirak eləyə bilməz. Amma onlar gələcəyi görürlər, o trendi tutmuşdular deyin. O vaxtdan bu məsələləri qabaqdılar və doğrudan da parlamentdə, onu da deyim ki, indi tarixdə çox getmək istəmirəm, amma yəqin ki, yalnız bilirsiniz ki, fraksiyalardan ibarət idi, 5 dəfə hökumət dəyişdi, 23 ayda. Yəni, çox ciddi orada siyasi proses gedirdi. Və indi gələk qabaqki slaytların birində çox sağ olsun Altay Göyüşov, bizim dostumuz və real idarəyətimizdir. Fransadan çox maraqlı bir şəkil tapıb. O şəkili ilk görənlərdən biri siz olacaqsınız, parlamentin, onu göstərəcəm sizə. Amma yəni demək istəyirəm ki, çox maraqlıdır ki, o dövr üçün bunlar doğrudan da bir neçə on illiklər hətta irəli görərək anlayırdılar ki, qadınların siyasətdə, İctimai həyatda, idarə etmədə hətta iştirakı həmin ölkənin rifahına birbaşa təsir göstərir. Və çox maraqlıdır ki, üstündən təqribən 70-80 il keçəndən sonra bu təsdiqləri bəzi araşdırmalarda indi onu da görəcək. Bax, bu şəkildə baxın, bu həmin şəkil deyil, dediyi şəkil deyil, bu var. Bu, xeyriyyə cəmiyyətlərinin, cəmiyyətinin üzvləri və onların həyat yoldaşları. Hansı Azərbaycanlardır, Bakıda yaşayan insanlar. Mənə görə mən bu şəkli qoydum, çünki siyasət, o vaxt siyasət alanı həddindən artıq dar olduğundan, o vaxt o bizim bayaq sadaladığımız, o sosial problemlər adlandırdığımız məsələlərin əlində belə xeyriyyə cəmiyyətlərinin rolu həddindən artıq yüksəkdir. Və o, orada çalışan insanlar, demək olar ki, baş rollarda xanımlar idi həmin xeyriyyə cəmiyyətində. Bu xeyriyyə cəmiyyəti 20-ci əsrin əvvəllərində Bakıda yarandı, birinci neft bumundan sonra. Və doğrudan da ulu kişilər, neft maqnatları və yaxud da başqa sahələrdə bizneslə məşğul olan insanların Tağıyev kimi insanlar məsələn, yəni. Bax, bu belə xeyriyyə cəmiyyətlərinin yaşamasında və burada qadınların aktiv rol oynamasında çox ciddi rol oynamasında. Bu nəyə görə vacibdir? Çünki doğrudan da o vaxt ki, Çar Rusiyasının siyasi sistemində ümumiyyətlə qadınların birbaşa siyasətə müdaxilə edib iştirak etməsi çox çətin idi. Amma belə bu tipli xeyriyyə cəmiyyətləri vasitəsilə insanların heç olmasa sosial problemlərinin həllində yaxından iştirak etməklə onlar birbaşa olmasa da dolayı yola siyasətlə müşkülürlər faktiki olaraq.
Çünkü bilin ki bu hayriye cemiyetleri yerlerde olan problemleri halletmekle bugünkü sistemden çok berbat işleyen ama herhalde adı olan belediyelerin funksiyasını yerine getirdiler bir gün. Çünkü yerli problemlerin bulak suyun çekilmesiydi, analizasyon tetlerinin çekilmesiydi, mekteplerin açılması, toxuculuq fabrikalarının, kiçik sektorlarının açılıb qadınlara iş verməsi. Onu da deyim ki, o vaxt ki Azərbaycanda yəni 100 il keçməsinə baxmayaraq, indi də bəzən bu problemlə təəssüf rastlaşılır. O vaxt ki Azərbaycanda acından ölən kişi də o vaxt deyirdi ki, arvadım işləməz. Hanımın gedib heç yerdə işləməz. Onun qarşısını kəsirdi. Amma bunlar bu xeyriyyə cəmiyyətlərinin apardığı çox ciddi işlər nəticəsində tək məsələn Bakının kəndlərində o vaxt öz həyatın kiçik sektorlar fəaliyyət göstərirdi. Həmin bu xeyriyyə cəmiyyətinin yolu ilə xətti ilə. O, həmin sektorlarda o tikişdə, xalq, məsələn, məzulatlar, xalq çatılıqlar, bir çox işlərlə məşğul oldular və onlar real pul qazandılar. Və bu, həmin o xeyriyyə cəmiyyətində dediyim ki, baş rolları bax bu xanımlar oynayıb, oynayıblar, bax bu sırf nur yalıb. Bu Tamir mühendislarıdır. Mən bir gün anıqda da sizə deyim. Buyurun. Əslində Tamir qoymuşdur bunu nəsli, qadının cəmiyyətə... Tamir böyrə olandı, ama tək o deyildir. Və bizim oğlanlarımız, kişilərimiz xaricə gedib təhsil alandır, yəni onlara da qınamaq olmazdı. Azərbaycana gələndə onlar məcbur idilər öz səviyyələrində qız tapa bilməndə başqa məsələlərdə Uzeyir Hacıbəyov Azərbaycanlıdır. Bir çox səyyələrə ki, əksəriyyətinin xanımı Azərbaycanlı deyildi. İlk olaraq bu ideyanın, qadının cəmiyyətə gəlişini Tağıyev qoydu. Bəli, Tağıyev çox böyük rolu oldu. Qadın öz gimnaziyası, qızlar çıxışdığı gimnaziyası. Çox ciddi rol oynadı və sonra hətta ona bir ara dediler ki, siz buyurursunuz, Elifa için bir növ hayat yoldaşlarla yetiştirdi. Azerbaycan'ın yeri yanan Elifası, yani sözün yaxşı mənasında Elifası, məhz həmin o Tağıyevin Qızlar Gimnaziyasını bitirən xanımlarla evlənməyə üstünlük verirlər. Heç olmasa dünya görüşləri uyğun gəlir. Oxumalı yazmak bacarırlar en azından. Dünyada örnəklər, bu çox maraqlı məsələ. Biri siz burada bu məsələnin, o rəqəmlərin izahını keçməmişdən öncə sizə bir söz deyim ki, son 5-10 ildə trend belə dəyişib ki, dünyada artıq bu gender məsələsi inkişaf etmiş, Qərb Avropa ölkələrində gender məsələsi siyasətdən söhbətlər bir, artıq həll olunmuş məsələ kimi baxır artıq bəzi ölkələrdə. Yəni ona ciddi fikir vermirlər o mənada ki, xanımları xətrinə verir. Hətta. Çünki onlar təbii olaraq bizlə bərabərdir, yəni kişilərlə bərabərdir. Onlara bir xüsusi imtiyazlar verərək, onları incitmək olar. Hətta bəzi Avropa ölkələrində durub xanıma avtobusda yer verəndə sənə tərsiz batır ki, sən də insansan, mən də yeməni yedirirsin. Yəni, oradan başlayaraq siyasətə gələn artıq bu məsələlər ciddi şəkildə fərqlənir. Yəni, post-sovet, Şərqi Avropa, Asiyanı və Ərəb dünyasını ümumiyyətlə demirəm, fərqlənir. Amma buna baxmayaraq, bu qədər ilərləyişlərə baxmayaraq, dünyada sayı etibarilə və faiz etibarilə siyasətlə məşğul olan xanımların sayı təəssüf ki, azdır. Dünya parlamentlərinin, deputatlarının cəmi 17-18% qadındır. Yəni, heç 5-də birinə çatmır. Nazirliklərin 16%-ni qadınlar yəni dünyada. Faciədir. Amma faciə olmadığını sübut edəcəksin. Sovet sistemindən açıqla yaxşı yapmasalız, o barədə heç danışmaq istəmədim, slayt da salmadım. Çünki o bir görüntüydü. Həddindən cəmiyyət olaraq, mən onun izah olunu və öyrənilməsini sizin üçün və mənim üçün, hamımız üçün vaxt sayıram. Çünki bir dəfə mərkəzi komitordə qərar qəbul edirdi və deyirdi, 5 dənə sarıcı olmalıdır, 4 dənə topucu olmalıdır, 6 dənə nəvli çoban olmalıdır və salon oynadı siyasətdə qadınların və yaxud da. İndi ona gələcəyik, narahat olunur. İndiki çobanlar alınır. Parlament spikerlərinin 10% cəmi qadın dünyada parlament spikerlərini.
yakın dövlət başçılarındansa 5%. Bu çox ilk növrə baxanda görürsən ki, çox azdır bu rəqəmlər. Amma bunun belə az olması və dünyanın siyasi xəritəsinin bu şəkildə olmasının günahı çox təəssüf ki, az inkişaf etmiş və ümumiyyətlə inkişaf etməmiş ölkələr. Bax, buyurun. Mən bir dənə sual verim. 5% prezident üsulu dairəsində, yoxsa monarxiya? Çünki kraliçalar çox... Yox, monarxiya, monarxiya. Onlar dövlət başçısı sayılmırlar ki, onlar simvolikdir. Ən azından son imzalı olmaz. Onlar o simvolikdir, de ağzına imzalamaz. Seçkilərin qərarını təsdiqləməklə, bu bir tradisiyadır da, yəni bir ənənədir, əsrlərdən qalan bir ənənədir, formal bir şeydir. Hətta onu da istədiyim ki, ciddi şəkildə buna təhlükələr artırır Avropa ölkələrində. Əvvəl onu özlərinin dəyəri sayırdılar. Amma indi son dövrlərdə əsas da gənclər arasında o dəyərdən düşmüş və lazımsız bir şey kimi. Çox bahalıdır. Həm də bahalıdır, bəli. Amma bahalıdan başqa onların keçmişdən qalmış aktivləri özlərini qalandırmağa da bəs edir. Hətta vergilər, ən çox vergi verən monarxlardır. Bəlkə ölkələrdə, Niderlandlar ən çox vergi verən monarxlar. Yəni, bu dövlət başçılarına məhz prezidentlər və baş nazirlərdən gelir söhbət. Və dediyim ki, bu dərəcədə ciddi aşağı olması, mənim şəxsi fikrimcə ciddi aşağı olması, məhz çox təəssüf ki, inkişaf etməkdə olan, inkişaf etməmiş və çox pis inkişaf etmiş ölkələrin paylaşıyor. Bildiyiniz kimi, dünyada BRD-nin üzvü olan ölkələrin sayı 210-a yaxındır, 212-dir.